11-ci sinif şagirdləri üçün iyulun 23-24-də keçirilən buraxılış, o cümlədən əvvəlki illərin məzunları üçün qəbul imtahanlarının nəticələri elan olub. İştirakı nəzərdə tutulan 20.034 nəfərdən 2.173 nəfər imtahana gəlməyib. 5 nəfər isə tələb olunan qaydaları pozduğu üçün imtahandan xaric olunub. Prosesdə iştirak etməyən ali və orta ixtisas təhsili müəssisələrinə sənəd verməyən şagirdlər üçün sentyabrda yenidən buraxılış imtahanları keçiriləcək. Həmin şəxslərin yekun qiymətləndirilməsi aparılaraq onlara attestat veriləcək. İmtahan nəticələri ilə bağlı müraciətlərə baxılması üçün onlayn apellyasiya prosesi avqustun 17-sində təşkil olunacaq. Müraciət etmək istəyənlər 13-15 avqust tarixlərində Dövlət İmtahan Mərkəzinin saytında yerləşdiriləcək elektron ərizəni doldurmalıdırlar. Bir şagirdin ərizəsi üzrə ən çox 15 dəqiqə müzakirə aparıla bilər. Ayrılan vaxt bitdikdə, kənar şəxs müzakirəyə qoşulduqda və ya etik davranış qaydaları pozulduqda müzakirə prosesi dayandırılır.